Cealani mübareken aynama kunt. Bu kimin sözüdür? Bunu Kur'an ayesidir. Hazreti İsa'nın sözüdür bu. Hazreti İsa deyir, her yerde olsam Allah beni mübarek yaradıb. İmam Sadık Aleyhisselam'dan soruştular, aha mübarek yaradıb, yani ne? Hazret buyurdu, neffa'an. Yani ki, menfaatim çoxdur. Hamıya menfaat verirəm. Hamıya xidmət edirəm. İmam Sadık Aleyhisselam deyir, deyir, əgər bir adam 7 dəfə təvaf eləyə, həccə getmirsən, təvaf eləmirsən, deyir, Allah ona nə verəcək? Hələ vacib təvaf öz yerində, müstəhəbbi təvaf. Deyir, Allah nə verəcək? İmam Sadık Aleyhisselam sayır. Deyir, 6000 dənə savab, bir. 6000 dənə günah pozulacaq ondan, iki. 6000 dərəcə veriləcək ona cənnətdə. 3. 6000 dənə də onun hacətlərindən rəva olacaq. Tavafın savabıdır ya bu. Sonra İmam Sadık Aleyhisselam nə desə yaxşıdır. Deyir, hər kəs bir dənə möminin, bəli. Hər kəs bir dənə möminin işi düşə. Allaha görə gedə onun işin həll eləyə, əlindən gələ və onun işin həll eləyə 10 dənə təvafdan onun savabı çoxdur. Buyurur, İctimabıdır. Bir dənə hədis deyəcəyəm, məncə bilmirəm, bəlkə bəzi adam görüb, eşidib. Mən elə bilirəm ki, 99% bu hədisi eşitməyibsiz. Bu hədis bu gecə bizə bəs eləyər. Usul-ı kafidədir hədis. Kim istəsə mən adresini deyərəm. Ərəbcəsində yazmışam. Vaxt yoxdur mən tərcüməsini deyirəm. Deyir, əgər bir dənə möminin işi düşə sənə, gələ sənin qapıyı döyə filan kəs, bu hacətə gəlmişəm bura. Əgər əlündən gəlsə, eləməsən. Əgər əlündən gəlmir heç. Əlündən gəlmir. Dua elə, inşallah işi düzəlsin. Heç dua ki, əlündən gəlir. O heç. Amma İmam Sadık Aleyhisselam buyurur, əgər gəldi qapıya, o iş sənin əlündən gəlir. Onu sən düzəldə bilərsən. Amma eləmədin. Eləsəydin, savabın dedi də İmam Sadık Aleyhisselam nə xədədir. İndi eləməsən nə olacaq? Çox qəribədir. Deyir, o ki getdi, eləyə bilərdin, eləmədin, çıxdı getdi. Allah səni giriftar eləyəcək. Nəyə? Eşitməlidir. Nəyə? Bir dənə İmam Sadık Aleyhisselam deyir, bizim düşmənlərimizdən biri, ondan sonra gələcək sənin qapıya, deyəcək sənə işim düşüb. Məcbur olacaqsan, onun işin düzəldəcəksən, Allah qiyamətdə əzab eləyəcək səni. Möminin işin düzəltməzsən, Allah belə elər. Deyər, gedindi, mənim düşmənimin işin düzəl, qoy qiyamətdə mənim əlimdə sənəd olsun səni əzab eləməyə. Necə Hüseynə beyət eləmədi, çıxdı Yəzidə beyət elədi. Necə Hüseynin əlinə beyət eləmədi, Allah onu fırradı getdi, Mərvanın əyağına beyət elədi. Bax, bu da o cürdür. Deyir, möminə eləməzsən xidmət, Allah birin göndərər fasit, məcbur olarsan. Kimsə göndərib, kimsə zəng eləyəcək. Məcbur olacaqsan, onun işini düzəldəcəksən, olacaq Allahın əlində höccət, qiyamətdə dərini soymaq üçün. Buyurur, bax, budur.
İmam-ı Sadık aleyhisselam buyurdu, mən məktub yazaram, eybi yoxdu. Bir nəfər gəldi həzrətin yanına. Dedi, ağa, mənim işim düşüb filan şəhərdə icra başçısının əlindədir. Eşitmişəm onun sənə hörməti var. Əgər ona desəm mənim işimi düzəltsə əla olar. Daha mən aşmıram, vax yoxdur, iş nə idi, nə oldu? Həzrət bir şey yazdı, yazıda da yazmadı bunun işini düzəldi. Yazdı bu mömin qardaşdı, mömin qardaşın işini düzəltmək də çox böyük savab fəzilətdir. Apardı məktubu verdi ona, baxdı, dedi İmam Sadık əleyhissalam yazıb mənə, durdu yerindən, ona hörmət elədi. Oturtdum yuxarıda. Ondan sonra dedi ki, mənim hər nəyim var səndən yarı böldüm. İmam Sadık əleyhissalam mənə məktub göndərib. Mal nə var idi dedi yarı böldü onunla. İşin düzəltdi getdi. O şad oldu. İnanmırdı belə olacaq. Getdi Məkkəyə. Məkkədə İmam Sadık əleyhissalamı gördü. Əlbəttə bu Hazreti Musa Cəfər əleyhissalamın da barəsində nəql olub, iki cür nəql olub, keçək. Deyir İmam Sadık əleyhissalamı gördüm, getdim dedim, ağa, qiyamət elə diyor. Nə oldu? Belə oldu. Həzrət şad oldu. Bu kişi dedi, yəbnə Rəsulillah şad oldun? Dedi, mən də şad oldum. And olsun Allaha, cəddim Əli də şad oldu. And olsun Allaha, cəddim Peyğəmbər də şad oldu. Ondan sonra dedi, Allah da şad oldu. Əlbəttə fəlsəfə ustadları işgal eləməsin, Allahda şadlıq yoxdur. Rizayət mənasını. Allah da dedi, şad oldu. Bax belədir. Rəcəbəli Xəyyəti Allah rəhmət eləsin. Bir nəfər deyir, Rəcəbəli Xəyyət məni göndərdi mərhum Kuhistaninin yanına. Mazəndaranda olurdu, böyük arif diyor. Deyir, gedirəm, həftədə bir dəfə Tehrandan gedirəm onun yanına, dərs alıram, gəlirəm. Rəcəbəli Xəyyət deyir, göstərib onu mənə. Bir gün çıxdım evdən, gəlirəm, gördüm Rəcəbəli Xəyyət gəlir. Baxdı mənə, dedi, hara gedirsən? Dedim, həftədə bir dəfə gedirəm də ora. Bugün həftəmdə gedirəm Mazəndarana. Gedirəm orada minən maşına gedən Mazəndarana. Dedi Cəbiyana. O sənə nə öyrədir? Zahidlik. O sənə zahidlik öyrənir, öyrədir. Zahid bilirsiniz də nədir? Paçlıq, dünyadan əl üzmək, dünyaya bel bağlamamaq, dünyaya ürək bağlamamaq, dünya məhəbbətini ürəkdən çıxartmaq, o sənə bunları öyrədir. Gəl bugün məndən gedək, sənə aşıqlıq öyrədim. Deyir, dedim, gedək. Mən də bilmirəm, hara aparacaq məni. Deyir, gəldim. Mindük maşına, bu küçə, o küçə, bu küçə, o küçə, yavaş-yavaş çıxdıq. Bu söhbət 70 il bundan qabağın söhbətidir. Deyir, buradan, buradan, oradan, buradan gəldik, ta gördüm, de o zəif evlər var idi, çatdıq ora. O küçələrdən, deyir, bir dənə qapını dövdü, gördüm bir dənə, neçə dənə uşaqdı, pis vəziyyətdə, ata, ana evdə, ac, susuz, dedi, öyrəndin, ünvanı. Bax, bılara qulluq elə. Bılara qulluq elə, eşq bırdadı. Sonra deyir, day mən ora getmədim. Özü ilə hərdəm gəlirəm küçələrə, gəzirəm. O evləri deyir, tapırıq, bazarlıq eləyir, gedir evə, onlara başına əl çəkir, onlara kömək eləyir, deyir, amma bunu bir sən biləcəksən, bir də mən. Ağzından çıxdı, batıl olacaq. Də
Dəstəmaz alırsan? Bəli. Dəstəmazı neçə şey pozur? Biri də yatmaqdır. Yatdın durdun, dəstəmaz pozuldu, belədir. Ayaq yoluna getdin, dəstəmaz pozuldu, belədir. Xidmət elədin, ağzından çıxdı, pozuldu. Necə dəstəmaz pozulur, o da pozulur. Aşık gərək danışmaya. Tikə ağzın. Ondan özü bilə biyo. Bir nəfər deyir, bir alimin adını çəkib, yazmışam mən də indi burada demirəm. O vaxt məşhur bir alim imiş, dərs deyirmiş, böyük ustadımış. Deyir, mənə dedi, Tehranda bir yaxşı dərzi tanıyırsan, mən verim bir qəba tikdirim özümə. Deyir, dedim, hə tanıyıram. Dedi, kimdir? Dedim, Rəcəbəli Xəyyat. Xəyyat dərzi deməkdir. Deyir, göstərdim. Getdi. Bir neçə aydan sonra deyir, bu alimi gördüm. Dedi, o nə idi mənə göstərdin? Dedim, nə oldu? Dedi, talihim dəyişildi. Necə dəyişildi? Deyir, getdim, parçanı qoydum, gəldi məni ölçür. Ölçür, çıt paltar tikəcək də. Deyir, mənə dedi ki, dərs oxuyursan ya dərs deyirsən, ölçə ölçə. Deyir, dedim, dərs deyirəm. Dedi, nə dərsi deyirsən? Dedim, xaric, ən yuxarı dərs. Qumda ən yuxarı dərs, adı xaric dərsidir. Deyir, dedim, xaric. Dedi, o yaxçıdır, de, amma aşiqlik dərsi dedi. Deyir, bu bir dənə kəlmə mənim talihimi dəyişdi. Bundan mən əlaqə saxladım, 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 ondan sonra nələr oldu? Ondan sonra nələr oldu? Günlərin birində deyir, getmişi, bir nəfər dünyasını dəyişir. Dünyasını dəyişən adam hamı bilir də necə halda olar. Deyir, dünyasını dəyişirdi, xəstə idi. Gördük, bu başqa vəziyyətdədir. Gözlərin yumur, gülür. Təəccüb elədi, bu necə can verən? Deyir, soruşduq, nə haldasan? Elə bil, gülürsən. Bir şey var? Deyir, dedi, var. Necə yoxdur? Bir ömr axtardığımı tapmışam. Niyə yoxdur? Deyir, dedi, pərdələr gözümün qabağından götürülüb, öz sevgimi görmüşəm, eşqimə çatmışam. Əgər istəyirsən, sən də belə olasan, deyir, dedi ki, onda sən də get, Allaha aşıq ol. Aşıq ol Allaha. İki əlaməti var Allaha aşıq olmağın. Biri budur ki, o gecə dedim, Allahı başın üstə görəsən, həlalın həramın riayət eləyəsən, onun istəyi sənin istəyindən üstün ola. İkincisi də budur ki, ictimadə həm əmri bir məruf eləyəsən, həm də xidmət eləyəsən, Allaha aşıq olasan. Baxmayasan kimdir bu, xidmət eləyəsən. Gecə durasan, ibadət eləyəsən. Onda ləzzəti başa düşəcəksən. Şəbxiz, Xacı Abdullah Ənsari deyir, şəbxiz ki, aşıqan be şəb raz konənd. Gerdi dər bam dost pərvaz konənd. Hər cə ki dəri bovəd, bəşəb dər bəndənd, illə dər dost rə bəşəb baz konənd.
Deyir pərvərdiqara. Heç nə istəmirəm. Ancaq özü istəyirəm. Heç nə. Deyir gecə iki dənə mələkə gəldi. Oradan başlandı. Rəcəb Əl-Qəyyətardan oldu. Deyir iki dənə mələkə gəldi. Mənə iki söz öyrətdilər, getdilər. Biri buydu dedilər bilmədiyini danışma. Bağla ağzını. Min dənə dərənin son vurma bir-birinə. Bilmədiyini danışma. Biri də budur ki, Allahdan başqa heç nə istəmə. Hər nə sənə yaranıb, verəcəklər sənə, dilə gətirmə. Nə var aləmdə sənə yaradıblar onu. Sən istəmə onları. Özünü sındırma. Sən özün istə. Özün istəsən, nə yaradıb hamısını verəcək sənə. Deyir, bunu öyrətdi, mənə getdi. O vaxtdan deyir, oldu belə. Şəbxiz. Deyir, gecənin hamısını yatmazlar ki. Biyazın özüə saxla gecənin. Bütün qapların hamısı gecə bağlıdır. Amma dostun qapısı açıqdır. Dostun qapısı açıqdır. O qapıda hər nə istəsən oradadır. Başqa yerə getmə. Bir qapı var, hər nə istəsən o qapıda verəcəklər sənə. Başqa qapılardan səni üzüvə vırıb qaytaracaqlar. Bir qapıdır ki, açıqdır üzüvə. Qiymətin budur sənin. Allah hamımızın aqibətimizi xeyr eləsin inşallah.